Siz də 95-ci mart ayında Ermənni qullatan Rəşad Cavadov oçubun qəhrəman bir övladımızı, onun dostlarını qulləbara edən Azərbaycan vətəndaşı idimi? Mən o günləri Naməzatpa dedim. De, Məndə məlumat dəqiqdir bu şey. Amma məlumatı Naxçıvana verəndən sonra Naxçıvandan bir zabit mənə zəng elədi. Naxçıvana deyəndə Naxçıvanlıdır da doğrusu. Adam indi xaricdə yaşayır. Dedi: "Uğur müəllim, mən diqqət təsdiqini dinləyirəm." Mən də özüm olmuşam 55-ci ildə Amona qarşı Naxtovandan gətirilən adamların içərisində. Mən də Naxtovanlıyam. Dedi, siz dediniz, cəmiət evdə edə bilərcə hamısı PKK, dedi, xeyri, PKK, hamı PKK deyildi. Xeyr, PKK ham PKK deyil də orda. Dedi, mən şəxsən özüm öldülmüşəm və deyilirəm ki, gec və ya tez mənim adım orada çıxacaq. İndi də deyirəm biləsiniz, adım budur, soyadım budur. Telefonuma saxlayın. Nə vaxt ürəyinizə Mənə çağırasınız istintaqa, məhkəməyə mənə bir fədakəmirəcəm. Ad, ünvanını da verdi, yaşadığı yerdə verdi, şəklinə göndərdi. Düdü bu mən falan kəsəm. Mən orada olmuşam. Bizi gecəyə yətdilər, amma bizlə təyyarədə uçanda şəxs də başqa bir bölmədə, o qabaqdakı o nə deyirlər o biznes klassı deyə. Biz. Deyər orada Biz. müəyyən adamlar var idi. Aramızda pərdə çümüşdülər. Ordan dey gələn səslər gəzirdi da ora-bura və biz ora buraxmırdıq. Ordan gələn səslər bəzən onlar durula keçidlə bizim tərəfə. Onlar türk sə danışmırdılar. Orus sə da danışmırdılar. Deyis deyəndən sonra mən başa düşmüşəm, deyəndə o vaxtda da deyə, danışırdılar onsuz da. Səbiti gedirdi hamının arasında ki, bunlar kimdir? Onları hardan gətiriblər? sakallı hündürboy rəiş kimi adi ola amansızlığı orada elan edənlərdanmısı. Bir dənə dostum bizim adamlardan Azərbaycan o Naxtəvandan gətirilən əsgərlər, nə bilim zabitlər, heç kəs atəş açmadı şeyə. Və bizə də vəzədən axıda hər şey danışdı. Demişdi ki, sizə gəlin sadırın qaraltı lazım gəlsə səmər veriləcək. Orda işləri görən tapılacaq, siz narahat olun, amma hazır olun, ehtiyatlı olun. Biz də hər cərəyor hazırliyirdilər. Jordan nəsə bizə atacaqlar, vuracaqlar. Höşən Cəvəloğlu, nəsə dövlət çevriş edir. Biz öl öldürəcəklər. Bizə hazırlaydılar, amma biz də ataşışmadık. Ataşatsam? Bəli. Biz bilmirik, onu dey, hardan gətiriblər. Deyin siz deyirsiz ki, o Sudiya-dan, İraqdan, lən, Türkiyə-dən gətirib. Biz də xəsas bilmirik. Onları biz gördük təyyarəyə mindiriləndə. Demək dedim ki, Namazət bəy, bu tətər hadisəsi də Onaqədə törədilənlər də, bu gün də davam edən cinayət prosesləri var. Ha. Bütün bunlar hamısı PKK tərəfindən, PKK-nın da birisi ruhsat yaradıbdı. Rusiya öz siyasətini məsbəhlənsi terror təşkilatlarının əli ilə həyata keçirir. İstə Suriyada olsun, istə burda olsun, istə Türkiyədə olsun. Bu terror təşkilatı üzündə fərq yoxdur ki, o kimə işləyir, pulu kim verir, sifarişi kim verir, dedil de, de, o verəcəz sifarişi. Bu günləri Azərbaycanda fəaliyyət göstərən PKK-nın arxasında duran əslən vətənlər Moskva və İrəvan, Yerəvan, Yerəvan, Ermənistan. Pullar da oradan gəlirdi. İndi elə bir gözə oyun qurublar ki, bizim öz pulumuzla, öz sərvətimizlə varlanırlar, millətlər yığılırlar, bizim sərvətimizi özümüzə qarşı istifadə edirlər. Xatlı bilməlidir, hesab edirəm ki, tədär məzarəsi siz deyən kimi o A-Z dediz, A-Z-yə qədər əy istirasdır hamısı məyənnəşdirilib, zərərsizləşdiriləcəksə Azərbaycan vətənləri dövlətimizi çox böyük bir təhlükədən xilas olacaq. Ona görə də hamımız dünənki münasibətlərimizdən asılı olmayaraq, ay dünənsən mənə belə dedin, mən səni söydüm, sən mən səni söydüm, sənin xoşunu yəmadım filan söz bu şeylə çərarə qoyulmalıdı. Unudulmalıdı. Hamımız ələ verməli, dövlətimizi bu bəladan xilas eləməli. Allah and olsun. Bir də baxdın sabah çıxdılar küçələrə, əllərində silah. Onlar buna hazırdılar. 3 saatın ərzində Bakını moşaldadılar, 3 saat içərisində. Sən Azərbaycanlı kimi silahlı bir şeyin yox. Bu qənnək adı. Biz taxta qapı üstündə İmam zühuruna inanan millətik. İnzim inamından. Məmnunsa Mən təklifə məsəndəmirəm. Bu bir faktdır. Biz taxtak üstündə İmamın zuhuruna inanan milləti. Biz qaloşlar uşaq gözləyən, qaloşlar mualicə gözləyən, qaloşlar imdad gözləyən millətik. Bizi belə tərbiyələdilər, bizi Buxara saldılar. Biz pirə, biz Bakıcaya, biz nə bilim Şeydə nəzil verə-verə qoy haqqımızın bərpasına inanan millət yəkilər. Deyək ki, sən nədir verəsən Bir seyir de parıb sana bunu yiyecek balasıyla senin balan sağlayacak. da milletin tefekkürü budur. Millet, ayrın bunu düşün. Ona göre de bir sabah deseler ki, Bakıya hücum edip PKK giri baktamasını öldürürler, hamı kaçacak. Dönüp tüpü tabana gidecek. Ne ki, zenginanı koyduk geldi, füzolini koyduk geldi, kubatlığın, kasını, şuanı koyduk geldi ya mısını? Panik aynen. Millet hazır olmalıdır böyle şeylere. Kalk hazır olmalıdır.